Ermənilər Zəngəzur və Tavuşu tərk edir. Ətraflı videoda. Xəbərə keçməzdən əvvəl kanala abunə olub bildiriş butonunu aktiv edərək mühüm xəbərlərdən xəbərdar ola bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirik. Ermənistan əhalisinin bütün bölgələr üzrə kəskin azalması prosesi davam edir. Axar az xəbər verir ki, bu sözləri Ermənistanın tanınmış iqtisadçısı Ara Qaluyan deyib. Qaluyan ötən ilə müqayisədə sakinlərin sayının daha çox azalmasının Qafanda, Gorusda, Mehri və Qarakilsədə müşahidə olunduğunu vurğulayıb. Bir sözlə, bu gedişdə Zəngəzur və Tavuş vilayətlərində bir neçə ildən sonra bir erməni belə qalmayacaq. Bu regionların əhalisi kütləvi şəkildə paytaxt İrəvan istiqamətinə köç etməyə davam edir, deyə erməni iqtisadçı bildirib. Laçında yaşayan ermənilərin sayı, Laçın rayonunda əsla erməni qalmadığı barədə iddialar var. Əfsuslar olsun ki, belə deyil. Axar az xəbər verir ki, bu sözləri araşdırmacı jurnalist Elçin Aluqlu qeyd edib. O bildirib ki, Laçındakı Zabux çayının sahilində ermənilərin indi Aqavno adlandırdıqları Zabux kəndində 284 erməni yaşayır. Onların əksəriyyəti nə Azərbaycan, nə də Ermənistan vətəndaşıdır.